Mehriban xanım, xoş gördük sizi. Xoş gəlmişsiniz siz də. Çox sağ olun, minnətdaram. Çox sağ olun. Mehriban xanım, 11 ildir artıq Zərifə Əliyeva adına liseyə fəaliyyət göstərir. İstərdik, liseyin fəaliyyəti haqqında bizə məlumat verəsiniz. Əlbəttə ki, Zərifə Əliyeva adına liseyi 2008-ci ildə Zərifə xanımın 85 illik yubiley ərəfəsində açılıb. Artıq 11-ci ildir ki, fəaliyyət göstərir. Yalnız 9-10-11-ci siniflərə əhatə edən liseyi təmayüllər üzrə təhsili qurur və mən deyərdim ki, bu baxmayaraq ki, yaşımız azdır, amma uğurlarımız çoxdur. Əlbəttə, mən onların hamısını sadalasam, bizim buna vaxtımız çatmaz. Amma mən bir illik nailiyyətlərimiz haqqında sizə məlumat verə bilərəm və onu da deyim ki, bizim liseyə qəbul müsahibə yolu ilə imtihanla keçirilir. Və liseyi təbii ki, istedadlı şagirdlərin təhsil alması üçün olan bir mühitdir və o mühitin gözəl olması şagirdlərin inkişafı üçün imkan açır. Biz də çalışırıq ki, buna şərait yaradaq. Bizdə bir sıra istiqamətlər var. Əsas istiqamətlərdən biri layihə əsaslı təhsil məsələsidir ki, hansı ki, biz bu istiqamətə keçmək istəyirik. Bizim liseydə kiçik akademiya fəaliyyət göstərir və ilk gündən kiçik akademiyada iştirak edən şagirdlər artıq özlərinin müxtəlif arzularını reallaşdırmağa yol açırlar. Müxtəlif ideyaları ilə çıxış edirlər və bu istiqamətdə onlar müxtəlif layihələrlə, müxtəlif müsabiqələrdə iştirak edirlər. Bu il sabahın alimlərində 20-yə yaxın layihəmiz deməli, iştirak imkanı qazanmışdı, onun 7-si yer tutdu və 3 layihəmiz də Intellisif yarışmasında Amerikada iştirak etdilər. Bu il 2 şagirdimiz Tərlan və Məryam Türkiyədə keçirilən MIF elm mühəndislik layihəsi müsabiqəsində iştirak elədi, 3-cü yerə layiq görüldü və bu yaxınlarda patentləşmə idarəsinin təşəbbüsü ilə layihələrimiz göndərilmişdi Evraziya deməli, patentləşmə layihə olimpiadasına və orada da bizim şagirdlərimiz 100-ə yaxın deməli, layihələr içərisində 1-ci yerə layiq görülüblər. Bu, 9-cu sinif şagirdləridir. Ələsgər və Cəmilə çox istedadlı şagirdlərdilər. İndi onlar Moskvaya getməlidirlər öz layihələrini təqdim etmək üçün və əlbəttə ki, mükafatlanmaq üçün. Bununla yanaşı bizim əsas prioritetlərdən biri də, bilirsiniz, bugün çox mürəkkəb bir dövrdə yaşayırıq. Texnologiyalar əsridir və biz bunu dərk edirik, başa düşürük ki, 10 ildən sonra bugünkü ümumiyyətlə ixtisaslar yəqin ki, artıq öz əhəmiyyətini itirəcək və hansı ixtisaslar, yeni ixtisaslar yaranacaq, heç biz dəqiq proqnoz da verə bilmirik. Amma müəyyən keyfiyyətlər, müəyyən belə deyək, dəyərlər var ki, onun formalaşması vacib şərtdir. Biz bunu dərk edərək şagirdlərimizdə ünsiyyət qabiliyyəti, kommunikativ vərdişlərin formalaşması, komanda ilə işləmək bacarığının formalaşması, texnologiya sahəsində uğurlar qazanmaq bacarığı, bunları əsas prioritet götürürük və birinci qruplarda başqa məktəblərdən fərqli olaraq uşaqlar proqramlaşdırma dərsi əlavə olaraq keçirlər və ötən ildə biz artıq robota texnikaya da üstünlük vermişik. Çünki düşünürük ki, bu sahə onun istər Lego robota texnika sahəsi, istər də Arduino sahəsində şagirdlərin işləməsi onların mühəndislik bacarıqlarını, texnologiya sahəsində düşünmək bacarıqlarının formalaşmasına imkan açır. Və bu sahədə də xeyli uğurlarımız var. İkinci robot olimpiadasında 3-cü yerə layiq görülmüş şagirdlərimiz var. 3-cü robot olimpiadasında 2-ci yerə layiq görülmüş şagirdlərimiz var. Rumıniyada keçirilən Informatrix robot olimpiadasında o nominasiya üzrə qızıl və 2 gümüş medalımız var. Və düşünürəm ki, bunlar kiçik yəni, nailiyyətlər deyillər. Və biz ümumiyyətlə arzularımızdan biri də komanda olaraq, pedagoji kollektiv olaraq layihə əsaslı təhsilə keçməkdir. Bu arzularımızı reallaşdıra bilsək, düşünürəm ki, biz milli belə deyək, uğurlardan beynəlxalq uğurlara bir imza atmış olarıq, bir milli təhsil brendi yaratmış olarıq. Əgər bu böyük səslənmirsə, bunu səsləndirməkdən də çəkinmirik və düşünürük ki, biz buna bu addımları atacağıq.
Mehriban xanım, əvvəldə qeyd etdiniz ki, tədris təmayüllər üzrə həyata keçirilir. Burada uşaq şagirdlərin istedadları nəzərə alınırmı, yoxsa onların istəkləri? Bilirsiniz, təmayüzlə təhsil hər bir şagirdin öz arzusu və əlbəttə ki, eyni zamanda bacarıqlarının reallaşdırılması istiqamətində aparılan təhsil sistemidir və bizim şagirdlər də liseyə qəbul olunarkən arzuları ilə imtihan verib öz təmayüllərini seçirlər. Amma il ərzində əgər onlar öz arzularını reallaşdıra bilmirlərsə, istedadları o istiqamətdə formalaşa bilmirsə, onlar öz təmayüllərini dəyişə bilirlər. Və burada psixoloqlar da onlara kömək edirlər və eyni zamanda müəllimlər də təbii ki, nəzarətdə saxlayıb onların bacarıqları istiqamətini onları yönəldirlər. Və belə olmasaydı, yəqin ki, bugün biz Respublika Olimpiadasına 16 yer qazanmazdıq. Yəni, təmayüllər üzrə dərin akademik biliklər qazana bilirlər şagirdlərimiz. Və yalnız bu il, ötən ilki nailiyyətləri demirəm, müxtəlif fənlərdən 16 qızıl, gümüş, bürünc medallarımız var. Burada təhsil aldım 2 il müddətində, 3 beynəlxalq layihədə iştirak etmişəm. İstanbulda və Doha'da keçirilən Emion layihələrində və ABŞ-ın Winchester şəhərində keçirilən Ion layihəsində iştirak etmişəm. Və bu layihələrdə mənimlə yanaşı məktəb yoldaşlarıma da insanlarla ünsiyyət qurmağı, komanda tərkibində problemləri həll etməyi, tədqiqatçılığı öyrətdi. Və mən düşünürəm ki, biz liseyimizi, vətənimizi, ailəmizi bu xarici ölkələrdə layiqincə təmsil etdi. Bu il keçirilmiş Respublika Fənn Olimpiadalarında liseyimiz 16 medal qazandı. Şagirdlərimizdən 1 nəfər qızıl, 9 nəfər gümüş, 6 nəfər bürünc medal qazandı. Mən də Azərbaycan dili ədəbiyyat fənni üzrə Respublika ikincisi oldum, gümüş medal qazandım. Uğuruma görə başda liseyimizin rəhbəri Mehriban xanım Vəliyevaya, bütün müəllim kollektivimizə təşəkkürümü bildirirəm. Bu uğur qazanmağımızda onların əməkləri çox böyüdü. Nə yaxşı ki, onlar var. Mənim layihəm var, hava təmizləyən dirək. Bu layihənin mahiyyəti odur ki, yol kənarında işıq dirəklərinin içinə yerləşdirəcəyimiz mexanizmdən atmosfer havasını zərərli qazlardan və həmçinin tozlardan təmizləyirik. Mən layihəmlə bir sıra olimpiadalarda iştirak eləmişəm. Bunlara daxili sabahın alimləri, ideya var, gənclərin yaradıcılıq müsabiqəsi. Bu olimpiadaların hər ikisində 3-cü yerə layiq görmüşəm. Həmçinin Climate Launchpad beynəlxalq ətraf mühiti qorunma startap yarışmasında Azərbaycan üzrə ölkə finalına keçən 13 layihədən biriyəm. Mehriban xanım, rəhbərlik etdiyiniz liseyi şagirdlərin bir şəxsiyyət kimi formalaşmasında mühüm rol oynayır. Bu liseyin uğurlarında nə dərəcədə rol oynayır? Bilirsiniz, Dale Carnegie-nin çox gözəl bir fikri var. O deyir ki, insanın müxtəlif tələbatları var, təbii tələbatları var. Yemək kimi, yatmaq kimi və s. Amma insanların bir də özünü əhəmiyyətli, cəmiyyət içərisində əhəmiyyətli olduğunu ifadə etmək arzusu var. Mən elə gəlir ki, həqiqətən bu bütün insanlarda var və bu yeniyetmə yaşlarında özünü daha çox qabarıq göstərir. Və biz bunu bilirik. Kollektiv olaraq bilirik və çalışırıq ki, şagirdlərimiz özlərini əhəmiyyətli olduqlarını ifadə edə bilsinlər. Müxtəlif tədbirlərdə, müxtəlif yarışmalarda bizim bir prioritet istiqamətlərimizdən biri də beynəlxalq təcrübə məsələsidir. Bu istiqamətdə bizim layihələrimiz var. Bu layihələr, məsələn, Ayurun istiqamətində, Mutkort, beynəlxalq konferanslar keçirilir dünyada. O layihələrə biz həmişə qoşuluruq. Hər il bizim şagirdlərimiz o layihələrdə iştirak edirlər. Və bunlar bizə nə verir? Bunlar bizim şagirdlərə dünya miqyasında müxtəlif ölkələrdən olan şagirdlərin müstərisində özlərini görmə imkanı verir. Və onlar o istiqamətdə həm də bir multikultural mədəniyyət və mədəniyyətlər arası mübadilə, təhsil mübadiləsi, yəni bunların hamısının reallaşmasına imkan verir. Və onlar görəndə ki, dünya ölkələri arasında, şagirdlərin arasında onlar da özünə məxsus bir yer tuturlar, onlar özlərini əhəmiyyətli sayırlar və daha böyük motivasiyadan sonradan artıq çalışmağa yönlənirlər. Başqa istiqamətlər də var. Məsələn, şagirdlərimiz var ki, sırf layihələrlə işləyir və biz buna şərait yaradırıq.
Onlar müxtəlif yerlərə gedirlər. Akademiyaya gedirlər, mühəndislik institutuna gedirlər, başqa yəni təşkilatlara gedirlər, universitetlərə gedirlər, alimlərlə yəni birgə fəaliyyət göstərirlər. Elə şagirdlər var, hətta həddindən artıq istedadlı şagirdlər var ki, onlara təhsil belə deyək, təhsildən daha çox bu istiqamətdə genişlənə bilirlər. Məsələn, bugün bizim şagirdimiz var ki, beynəlxalq komandada beynəlxalq olimpiadalara ciddi şəkildə hazırlaşır. Yəni, o daha dərin akademik biliklər qazana bilir. Və biz onun üçün də maksimum dərəcədə şərait yaradırıq. Bəs məzunlarınız necə? Ölkədə mi, yoxsa ölkədən kənarda təhsil almağa çalışırlar? Ölkədə də təhsil almaq istəyən şagirdlərimiz çoxdur və eyni zamanda beynəlxalq deməli, təhsilə meyil eləyən şagirdlər də çoxdur. Yəni ki, çoxluq əlbəttə ki, milli təhsildir, amma beynəlxalq səviyyədə təhsil alan şagirdlərimiz də həddindən artıq çoxdur. Dünyanın müxtəlif ölkələrinə səfərlənən şagirdlərimiz var. Yəni, Amerika, Kanada, İngiltərə, Türkiyədə təhsil alan şagirdlərimiz var. Hətta bir faktı qeyd edeyim, yəni səmimi olaraq qürur hissi ilə yadıma saldığım bir məsələdir. Sentyabr ayında bir məzunumuz gəldi, Bilkənt Universitetində təhsil alır, artıq bakalavr səviyyəsində təhsilini başa vurub, magistraturaya daxil olmaq istəyir və özü danışır ki, müsahibə zamanı məndən soruşdular ki, hansı məktəbi bitirmişsən. Deyir, mən dedim, Azərbaycanda Akademik Zərifə Əliyevadına liseyi bitirmişəm. Demək olar ki, deyir, müsahibədə olan deməli, şəxslərin çoxusu çox böyük məmnunluqla razılıqlarını bildirdilər. Yəni, bunu bizə qazandıran bizim buradan gedən məzunlarımızdır. Onların oradakı uğurlarıdır, təbii ki. Artıq biz sevinirik ki, biz təkcə Azərbaycanda yox, eyni zamanda beynəlxalq səviyyədə də az da olsa, çox demirəm, az da olsa tanınırıq və arzumuz da budur. Arzumuz da budur ki, yenə bayaq dediyim kimi, yaxşı təhsil brendi formalaşdırmaq. Beynəlxalq aləmdə tanınan təhsil brendini formalaşdırmaq. Bəlkə də bu çox belə pafoslu görünür, amma deyir, hədəfləri yüksək götürməsən olmaz. Biz uşaqlarımız da bu cürə tərbiyə edirik. Yəni, hədəflər yüksək olmalıdır ki, çoxsa ortaya çata biləsin. Mehriban xanım, perspektivdə nələr gözlənilir? Çox gözəl sualdır. Əlbəttə ki, hər bir kəsin özünün hədəfi olmalıdır. Hər bir müəssisənin özünün hədəfi olmalıdır. Bizim də hədəflərimiz var. Amma mən, deməli, Ken Robinsonın bir fikrini xatırlatmaq istəyirəm. O gözəl ifadə edir ki, təhsildə yaradıcılığa da status vermək lazımdır. Çünki bu vacib şərtlərdən biridir. Hətta öz təcrübəsindən də misal gətirir. Deyir ki, bir gün bir sinif otağında bir şagird şəkil çəkir, təhsildən yəni, uzaqlaşıb şəkil çəkir və müəllim ona yaxınlaşır ki, sən kimin şəklini çəkirsən? O deyir ki, mən Allahın şəklini çəkirəm. Deyir, axı onu heç kəs hələ indiyə nə qədər görməyib və uşaq deyir ki, bundan sonra görərlər. Və bunu ancaq uşaq təbii ki, deyə bilərdi. Çünki uşaqlar, belə deyək, risk eləyə bilirlər, qorxmurlar. Ona görə də biz çalışmalıyıq ki, uşaqlar risk edə bilsinlər, uşaqlar yaradıcılıqla məşğul ola bilsinlər. Ona görə biz layihə əsaslı təhsilə üstünlük veririk. Gələcək bizim planlarımız layihə əsaslı təhsilə keçməkdir. Və çox gözəl deyirlər ki, hər bir uşaq yaranır rəssam kimi. Görsünüz, balaca uşaqların əlinə hər hansı bir qələm verəndə o istənilən şəkli çəkir. Amma böyüyəndə o şəkli çəkməkdən qorxur. Çünki kimsə ona qınaq eləyə bilər, kimsə ona utandıra bilər. Amma uşaqlar bundan utanmırlar. Amma biz imkanlar açmalıyıq ki, uşaqlar nə qədər geniş yaradıcılıqla məşğul olmaq istəyirlərsə olsunlar, istər elm sahəsində, istər yaradıcılıq sahəsində onların imkanlarını sərhədləmək olmaz. Və biz layihə əsaslı təhsilindən istəyirik buna nail olaq. Bayaq qeyd etdiyimiz kimi beynəlxalq aləmdə tanınan milli təhsil brendini yaradaq. İnşallah. Çox sağ olun. Təşəkkür edirik Mehriban xanım müsahibəniz üçün. Sizdə işlərinizdə uğurlar arzulayırıq. Çox sağ olun. Thank you.